Sabahınız xeyir olsun, xoş gördük hər birinizi, hər kəsə xeyirli, uğurlu, rızlı, bərəkətli, gözəl, pozitiv, bol enerjili gün arzusuyla hər birinizin sabahını xeyir deyirik və proqramımıza başlayırıq. APATV-də səhər zəngini izləyirsiniz. Saat yarım bizim vaxtımız, bizim vədəmizdir. Biz ayrılmış vaxtdan da səmərəli istifadə etməliyik. Hər zaman olduğu kimi bu gündə Facebook sosial şəbəkəsi vasitəsilə əlaqə saxlaya biləcəyik sizinlə. Ünsiyyətdə olacaq, fikirlərinizi bölüşə bilərsiniz, yazıb göndərə bilərsiniz bizə səhər zəngi və APATV səhifələrinə proqramımızın ilk ifası. Mənim də uşaqlıqdan bəri çox sevdiyim mərhum Mirzə Babayevin repertuarından gələcək. Onu dinləyəcək, sonra isə bugünün mövzusundan xəbərdar olacaqsınız. Yalnız xeyir olsun bir daha. Biz izləyən tamaşaçılarımız qonaq bölümündə görüşürük sizinlə. Hər kəsə xeyirli, uğurlu gün arzusuyla səhər zəngi davam edir deyirəm və iş başında olan tamaşaçılarımız işdə vaxt ayırıb, belə deyək də, kompüterinizdən bizi gizlicə də olsa izləyirsinizsə, bir balaca da səs verin. Çünki maraqlı mövzudan danışacaq və gözəl mahnılar, musiqiləri işləyəcəksiniz bugün. Qonaqlarımı vaxt itirmədən təqdim etmək istəyirəm ki, əsas söhbətimizə keçək, yəni məğzindən danışaq. Rejissor dostum, sevimli dostum Nail Nayboğlu qonağımızdır. Xoş gəlmisən Nail. Həm də prodüser kimi çalışır Nail, bir çox müğənnilərlə bilirsiniz işləri, rejissor kimi də göstərdiyi fəaliyyəti göz önündədir. Salam verirəm sən, buyur əzim. Mən də salamlayıram. Artıq ikinci dəfədir sizin proqramdayım və hər dəfə də zövq alıram. Artıq ilk anlardan sənin dostum, sən deyə bilərəm də, çünki illərin dostuyuq. Sənin pozitiv enerjin bizim də əhvalımızı bu səhər-səhər çox gözəlləşdirir. Təşəkkürlər, əzim, qarşılıqlıdır. Və müğənni qonağımız Ceyhun Bakinskidir. Xoş gəlmişsiniz, Ceyhun, sizə xoş gördük, sabahınız xeyir olsun. Bütün qonaqlar, televiziya izləyicilərini, internet izləyicilərini hamısını salamlayıram. Təşəkkürlər. Biz sizi də burada görməyimizə çox şadıq. Ümid edirəm ki, bugünkü söhbətimizin əsas məqsədi sizsiz deyə daha ətraflı və daha rahat danışacaq bugünkü mövzumuzdan. Nail, əvvəl istəyirəm ki, bir balaca işlərdən danışaq. Çünki saxlayırıq axıra sonra o söhbəti, vaxtımız olmur danışmağa. Çünki neçə qonağımız var gün ərzində dünənki qonaqlarımızla da. Axırda belə deyil bir kəlmə. Nə təzə işlər var? Tap-tap-tap sağollaşdıq. Yəni, ona görə istəyirəm ki, maşallah, maşallah, hər gün iş başındasan, deyirəm, gözü götürmək. Yəni, qotaqdaydı. Gözü götürməyənlərin gözü çıxılın, deyək. Onsuz da belədir bu işlər. Baxırlar ki, hə, xeyirliyib, filan kəsin bütün günü işi var. Amma insanın ən azından da o işi qazanmaq, əldə etmək, insanların, o ruslar demişkən, daveriyasını, inamını qazanmaq üçün bir səmimiyyəti, bir insanlığı, dostluq hissləri, güvən yarada bilmək qabiliyyəti olmalıdır. Maşallahlar olsun ki, bu da səndə var, əzim. Və ona görə də istəyirəm ki, yeni işlərindən bir balaca danışaq. Ceyhunla da deyəsən, yeni işləyirsiniz siz, hə? Nə qədər vaxt, nə qədər müddətdir? Ceyhunla işləyirik deyəndə ki, Ceyhunla artıq bir ildən çoxdur ki, dostluq eləyirik. Deməzdim ki, yəni, belə deyək də işləyirik. Çünki Ceyhun hal-hazırda mahnılar var ki, kliplər də çəkilir, musiqi çarxları da çəkilir. Və belə deyək də, bir növ elə işləmək demək olar. Bir dost kimi dəstək olmaq. Bir dost kimi, daha çox, yəni işləməkdən daha çox bir dost dəstəkdir. Amma işlərə gələndə bir çox işlər var. Elə Ceyhunla bir klipimiz var ki, klip çoxdan hazırdır, amma nədənsə hələ efirlərə yayma istəmirik və klipdə çox sürpriz bir xanım çəkilib. Elə bir xanım ki, doğrudan da deyərdim ki, Azərbaycanda əgər 5-6 çox dəyərli zadəgən xanım varsa, onlardan da biri həmin xanımdır. Acını açıqlamaq istəmirəm, niyə görə? Çünki klip yayıma çıxanda biləcək. Açıqladı yenə. Hə, açıqlayayım da. Əslində... Xeyr ola, başa düşmədim. Mən proqrama qəbli adı açıqlamlar. Ceyhun klipində... Hə... Görərsən, sənə indi elə qalardır. Amma çox dəyərli bir xanımdır, onu da deyim. İlk dəfə də aktrisa kimi çalışır. Azərbaycanımızın bir nömrəli modelyeridir. Bir John deyə bilərəm. Hə, mən deyəcəm indi sən kimi. Bu Ceyhun dursun oxumağı, mən bilirəm. Ha-ha! Ceyhun gözəli. Və Nadirlə dünən bir yeni iş eləmişik. Əminəm ki, fərqli olacaq. Çünki mahnı ilə klip tam bir-birinə ziddir. Mahnı 6-8-lik janrdadır. Ay maral. Nadir əl çəkmir də bu marallar. Amma hə, klip isə
tam fərqli olaraq plus. Hə, gördüm bir. Müsbət belə deyək də üstəgəl 16-dır. İlk dəfə olaraq nadirdən. Düzdür, bir dəfə olub nəsə belə bir şey nadir Qafarzadən Rusiyada çəkdirdiyi klipdə. Sən axır vaxtda başlamısan, yaman belə klipə şey. Niyamın klipi plus 18, nadirin klipi plus 16. Əslində bizim üçün olar plus 18. Ümumi götürəndə illər uzunu, yəni çimərlik geyimlərində, dəniz kənarında o qədər kliplər, xarici kliplər. Təbii ki, biz bunu normal baxırıq başqalarına, biz qəbul edəmir. Yəni, bizdə yenilikdir, belə deyək də. Yəni, müəyyən o tipdə kliplər ay dəniz geyimində oldu, çimərlik geyimində oldu. Əslində, yenilik deyil. Vaxtı ki, biz yəni, çox az yaşımız var idi. Günkü Azmova çimərlik geyimlərində çox möhtəşəm görüntülər yaymışdı ki, hansı ki, amma mətməl qalmışdı. Amma bəy ilə xanımın yəni, bərabər yəni, bir klipdə görünməsi, hansısa tislər, hansısa hərəkətlər, bunlar cəmaata biraz belə bayağı gəlir də. Və bu cəhətdən istəyirəm ki, Nail, danışaq bu işlərdən danışdım və səni film sektorunda da gördük bir müddət öncə. Var mı yenə istək? Yoxsa kliplərin onu da bilirik ki, maşallah. Yox, düzü desəm bir film çəkdim, o qədər də zövq ala bilmədim. Bəlkə də bugün Azərbaycan tamaşaçısı Azərbaycan filmlərini o qədər də qəbul eləmək istəmir. Bəlkə də bir ay ərzində 13 yeni filmin premierası və 13 filmdən də biri mənim filmim oldu ya və bu 13 filmin 13-ü də uğursuz nəticələndi. Yəni, bunu danmaq olmaz da, yəni tamaşaçı baxımından çox az, belə deyək də, kəsad oldu tamaşaçı baxımından. Yəni, tək mənim filmim deyil, həmin ay 13 dənə filmin premierası olmuşdu Nizami Kino Mərkəzində və 13-ü də uğursuzluqla. Yəni, bir neçə gündən sonra filmlər çıxarılmışdı kinoteatr ekranına. Ona görə də o qədər də yəni istəmərəm. Çünki mən iş fəaliyyətinə başlayandan, bunu hamı bilir, dostlarım da bilir ki, mənim daha çox marağım şov biznesə və kliplər olduğundan, hətta reklam bazarında da o qədər də özümü görmürəm. Yəni, elə olub ki, dostlara zəng vurub demişəm ki, siz alın, mənə reklam gəlib, mənim başımdan uzaq eləyində, siz götürün, çəkin. Yəni, sizə calayım, iş birliyi qurun. Ona görə də filmdə, yəni, hələ ki, düşünmürəm, amma bir fikrim var, ideya var ki, o da elə bir az açıq-saçıq film olduğu üçün bir az tərəddüd edirəm ki, bəlkə Azərbaycan tamaşaçısı qəbul edilməz. Həm də yaş artdıqdır, başlamışsan. Çox qəribədir ki, filmin baş qəhrəmanı aktrisa var, amma yəni qəhrəmanı tapa bilmirəm. Heç kim Azərbaycanda, yəni mən deyirdim ki, qızlar ürəksiz olarlar da çəkilməzlər. Oğlanlar tapa. Amma oğlanlar, hə, gəlirlər somanında belər. Yo, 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 yo. Var orada, deyir. Böyə ona bax, gör nə qədərdir. Bizim əsrə tanı, maşallah. Bunlar əldən getmirlər. Və Nail, inşallah ki, uğurlu olar. Amma bir sözlə demək istəyirəm. Mən də bir dostun kimi oradaydım, izləyirdim təbii ki və istəyirəm, hər zaman bilirsin ki, mən çalışıram səmimiyyətimi qoruyum, yəni insanlar, o insanlarla ki, doğmadı o insanlar onu qəbul eləyəcək və bəzi insanlar var ki, sən istəyirsən düz də deyəsən, amma risk eləyib, yəni ürək eləyib demirsən ki, nəyimə lazım deyərəm, acı söz eşidərəm. Ona görə, amma sənət, yəni can rahatlığıyla, könül rahatlığıyla bu fikrimi deyə bilərəm ən azından ki, mən aktyor seçimin heç xoşuma gəlmədi filmdə. Ümumiyyətlə, görüntülər, baxımdan ilk kadrdan belə məni o qədər almışdı film ki, deyirdim ki, partlayacaq. Sonra isə aktyor oyununun zəifliyi məni çox sıxdı. Düşündüm ki, Nail bu qədər insanlarla işləyir, nə əcəb belə. Yəni, çox az bir-iki saylı aktyor var idi ki, orada tutarlı bir obraz ola bilərdi. Yəni, o cəhətdən ona görə bəlkə olsa, aktyor seçimində çox diqqətli yanaşma və gözəl kastingdən çıxmış oyuncuların olmalı. Əslində, yəni düşünürəm ki, yəni, əgər növbəti dəfə film çəksəm, artıq ilk filmdə elədiyim səhvləri eləmərəm və doğrudan da çıxanda filmdə mənə deyirdilər, sual verirdilər mənə ki, yəni, necədir, özü ürəyəcədir, düzünü deyim ki, yəni, özüm-öz işimdən razı qalmadım. İnşallah. Yəni, səmimi deyim də, yəni, səmiyyət itirmək lazımdır. Bax, ona görə mən rahatlıqla sənə deyə bildim sözümü. Və istəyirəm ki, biz dinləyək bizim sevimli müğənimiz Ceyhun'u, sonra Ceyhun'a suallarım olacaq. Əvvəl onu eşidim, sonra hazırlayım suallarımı, görüm. Nətəri çıxarıram, o model kimdir? Klipdəki daha doğrusu, modelyer xanım, həm də zadəgan, gözəl xanım. Bilirəm ki, sən də öyrə, oğlu Ceyhun, mən deyəcəm Nail. Ceyhundan hansı mahnı gələcək? Hazırıq. Poklonica. Gəlir, səhər tezləndirəm, belə şux başlayaq. Əla, əhval ruhiyə verək. Əhval ruhiyə verək. Dinləyək.
Seyhun minnətdarıq. Bugün əyləşin və mahnı dinləyə-dinləyə ağlıma belə bir sual gəldi ki, Ceyhun'un Maya Lübimi Paklonica dediyi paklonicalar var mı? Dandı. Aha, Ceyhun diyor. Ha, eşitmədin də güya. Qəşəy mahnıdır. Başa düşmədim mi? Nə olsun, niyə belə sıxılırsın? Yox, sıxılmıram, niyə, yox. Hə? Qadağalar var, deyiblər, getdin artıqsa. Mənə, yox. Bəs niyə danışmırsın? Danışa, indi danışmalısan ki, yaxşı olsun, tutarlı olsun, reyting olsun. Həli, o reyting olmayacaq. O davadalaş olacaq. Hə, məlum məsələdir. Yaxşı, Ceyhun, deyir, qızın iki adaxlısı var. Çaş-baş qalıb, bilmir nədən gedir söhbət. Ceyhun, klipdən danışdıq və Nail ipucu verdi. Artıq mən deyəndə bildim ki, söhbət kimdən gedir. Və sən icazə vermirdin bizdə deyilsin. Amma eşitdiyimə görə artıq bu yazılıb axı çox yerdə. Hə, internet saytlarında yazılıb. Yazılıb da, söhbət Fəxri Xəlifovadan gedir də. Niyə gizlədirsən ki? Doğda. Lap yaxşı. Buna salam veririk, dəyəli. Həqiqətən də çox sevdiyim və çox hörmət etdiyim xanımlardandır. Uğurlu olsun inşallah. Çox sağ olun. Doğrudan da mən belə... Ooo, nə gözəl dedimsə, deməli, hə, hamı deyəcək bunu. Həqiqətən də Fəxri xanım razılığı və bu klipdə rol almağı, çəkilməyə razılığı elə böyük şeydir. Həqiqətən də çox gözəldir. Uğurlu olar inşallah. Və baxıram ki, belə Ceyhunun, yəni, üslubu elədir ki, tərzi həm belə çərçivədədir, yəni özünə məxsusdur, fərqlidir. Həm də bir görünüş cəhətdən baxıram ki, Fəxriyə xanımla nə qədər də bənzərliyi var. Gözlər, baxış. İnşallah. Bu yaman şeydir, bilirəm. Onun canında bizə nələr var. Və Nail, mahnı istəyirəm, mahnıdan biraz danışaq ki, lirika mı olacaq, yoxsa... belə ritmik mahnı olacaq, ürək açan, bundan danışaq, çoxsa bilək də. Mahnı lirik mahnıdır, Nadir Əzimovun repertuarındandır və elə söhbət düşmüş yəni üzərinə mərhum Rüfət Mehdiyevin repertuarındandır. Siz də bilirsiniz. Səslənmiş bir mahnı. Səslənmiş bir mahnıdır, bu gecə adlanırdı da mahnı. Uzun gecə, Nadir Əzimovun musiqisidir. Çox gözəl mahnıdır Rüfətin repertuarındandır. Və doğrudan da, yəni şanson deyəndə, Rüfət Mehdiyev yada düşür. Ondan öncə... Biz səsləndirdik onun kliplərindən bugün. Mirzə Babayev, Allah rəhmət eləsin hər ikisinə. Və doğrudan da Azərbaycanda şanson janr deyilən bir janr var ki, bu ifaçıları da dinləyəndə o qədər zövq alırım. Şəxsən mən və şanson ifaçılarının biri də səhv etməmcə Cavan Zeynallı da bizim sənətkarımız da şanson ifaçıdır. Ümumiyyətlə, mən bir söz deyim, Nail... Azərbaycanda şanson deyəndə bir az cəmaat qorxur, yəni şanson deyəndə deyirlər, var, şanson sözü əslində şəhər musiqisi deməkdir. Hə, mən danışdım, bu barədə məlumat verdim ki, həqiqətən də o vaxt insanların, yəni Bakıya gələn qonaqları belə çəkib gətirən abuhava idi bu ki, restoranlara gedəcək, Bakıda şəhər musiqisi dinləyəcək, Bakı mahnısı dinləyəcək. Hə, yəni təkcə restoranlarda döyür, yəni efirlərdə də, radiolarda da səslənib, həmişə, yəni xarici estradanı götürsək şansonları Miri Matiye, Codası, yəni bu fransız şansonlarıdır. Bizə gəldikdə, yəni Mirzə Babayev, Allah rəhmət eləsin, Rüfət Mehdiyevdir, Eyyub Yaqubovdir, Səmətdir, Cavan Zeynallıdır. Yəni, Tofiq Quliyevin mahnılarıdır, yəni görkəmli, bəstəkəmli. Yəni, bunlar şəhər musiqiləridir. Bir də var, ayrı şanson, yəni o Blatno şanson deyirlər, o ayrıdır. Yəni o da şəhər musiqisi. Sadəcə olaraq şanson deyəndə o gəlir ağla. Yəni belə gözəl musiqilər, belə qəşən efirdə səslənəcək musiqilər heç kəsin ağlına gəlmir. Çünki şansonu belə təqdim ediblər bizdə. Təbii. Bax, mən nəyə söyləmək istəyirəm? Biz dedik və təbii ki, Ceyhun da açıqlamanı verdi bu barədə ki, daha ətraflı tamaşaçılarımıza da göstərə bilək. Şəxsən mənim özüm üçün dinləyəndə belə həddindən artıq çox rahatlıq tapdığım bir musiqidir. Bax, bir diqqət yetirək. Öncədən mən yəni tək bunu restoran aləminə demirdim. Bunu biz efirlərdə uşaq olanda dövlət televiziyası var idi bir dənə. Dövlət televiziyasını izləyəndə mən yəni az yaşından özüm müğənnilərin, sənətçilərin arasında olan bir adam olmuşam. Yəni dövlət tədbirlərində, bayram tədbirlərində hər zaman bunu eşidirdik. Bunları səsləndirirdilər. İndi amma bir bayram tədbiri olanda belə, bir bayram gecəsi olanda belə həmin günə aidiyyatı olmayan, amma tək bugün məni görsünlər, mən bu mahnını səsləndirirəm.
gətirin bu mahnıyla, toy tutun bu mahnıyla, mənə sifarişlər gəlsin deyən müğənnilərimiz var. Bunu biz yaradırıq. Yəni, ümumiyyətlə, indi Azərbaycanda Azərbaycan musiqisinə aid olmayan musiqilər çoxdur. Yəni, Azərbaycan musiqisindən başqa nəyə desən bənziyir həmən musiqilər. Hı. Onlar da, yəni, siz demiş ki, efirlərdə dolu, yəni, cəmaat qulaq asır, yəni. Necə deyərlər, ruslar deyir, avqusıq nisboriyyət, abis vqusi tembori, yəni hərənin öz zövqü var, hərə, necə deyərlər, hər malın alıcısı var. Əlbəttə ki. Ümumiyyətlə, insanların zövqünü efir formalaşdırır hal-hazırda. Efirlər bəli. Və radiolar, ümumiyyətlə, verilişlər, proqramlara çıxardığımız qonaqlar və çox vaxt, çox şükürlər olsun ki, düzdür, tam efir yayımında deyilik, biz internet yayımındayıq. Amma inşallahlar olsun ki, efir yayımımız olanda da mən bilirəm ki, APA TV bu dəsti xəttini qoruyub saxlayacaq ki, bizim efir məkanı üçün mütləq ki, o toyxana mahnılar. Toyxana da bizimdir. Bizim milli mədən dəyərimizdir, bizim mentalitetimizdir. Bunu da qorumalıyıq. Amma toyxanamızın da vaxtı ki, Nail istəyirəm ki, dəstək olasan, gözəl musiqiləri var idi. Rəqslər var idi ki, indi unudulub heç heyrat, nə bilim, papaqdı, heyva gülüdü, bir, o nə çox mahnılarımız var. Qoçəlidir, Süleymandı, Mirzeyidir. Bunlar indi tərəkəmədir. İndi inanın ki, toylarda kim gəlir deyir ki, filan mahnı. Elə deyirlər ki, filan kəsin repertuarından, nə bilim, çoxun deyir. Elə maraldır, əsrin gözəli deyinə bilim, can-canadır, odur, budur. Valla, onları unuduruq. Onları bizim gənclərimiz, yeni yetmələrimiz, indikilər bilmirlər. Onu unutma, üzr istəyirəm. Mən toylarda çox işləyəcək. Onu unutmağın səbəbi müğənnilərdir. Yəni, nəyə görə? Məsəl üçün, mən özümdən götürürəm. Mən toyda ifa elədiyim mahlılar sırf, yəni, şansonu ifa edirəm, həm də göynə musiqilərə yol verirəm. Yəni, Zeynəb xanımın repertuarına, Xan Larıvanın müraciətləri, Rəşid Beyputovun, Mirzə Babayevin, yəni, belə göynə musiqilər, yəni, gözəl Azərbaycan musiqiləri ifa edirəm. Amma başqa, məsəl üçün, mənim dostlarımın arasında da var müğənni dostlarım. Sual verəndə, sən bu mahnı niyə oxuysan? Cəmaat bunu istəyir, buna pul verirlər. Yəni, əvvəl söz demiş ki, efir insanı tərbiyələndirirdi də, belə götürsə zövqünü. İndi tərsinə olub, yəni. İnsanlar efiri tərbiyələndirirlər. Düşünürlər ki, məsələn... Daha da tərbiyəsizləşdirirlər. Onsuz da bu insan səni toyuna, elşənliyinə, bir tədbirinə, balasının xeyri işinə, bir özünün xeyri işinə çağıranda, onsuz da efirdəki mahnından ikisini istəyər də. Var repertuarınızda, məsələn, sizin də var başqalarının da ki, kliplərindən izləyirik, ya radiodan eşidirik, lirik olsun, ya hansısa bir tutarlı mahnısı olsun, deyirik ki, toya gəndi, onu da oxu da. Amma keçirik yenə də 6-8 ritmdə olan mahnılarımıza, xalq mahnılarımıza, nə bilim, daha çox səslənən, daha çox oxunan mahnıları, yarım saatlıq çağırılan müğənni ilə bütün toy aparan müğənni fərqi var təbii. Ki də. Bu Nadirin repertuarıdır məsələn. Onu toy aparan əgər Samirdir, Ayazdır, o birisi, bu birisi, o da oxuyur. Nadirdə gələndə onu oxuyur. Bir mahnını baxırsan ki, toyda məsələn Eltonda gələndə onu məcbur eləyirlər ki, oxusun. Zamiqi də onu oxuyur. Amma fərq eləmir, hansı müğənni olursa olsun. Bu yaxınlarda bir toy məclisində idi. Çox gülməli bir situasiya ilə üzləşdik. Bir rejissor kimi mənə dəvət eləmişlər. Yəni, belə deyək də, toyun səliqə səhmanına nəzarət edən, quruluş verən. Bəzən rejissor deyəndə elə bilirlər ki, pult arasında. Yox, sadəcə olar, yəni, toyda kim neçəncə ifa eləyəcək, vaxt-vaxtına gəlib gitsinlər. Və ifaçılardan da biri elə bir müğənni idi ki, onun özündən məxsus da ifa tərzi var, Xumar Qədim Baba. Buradan salamlayırıq Xumar xanımı. Məsəl üçün, gəlib iki mahnı oxudu, gördüm, toy yiyəsi yaxınlaşdı mənə ki, ona nə oynaq mahnılar oxusun. Başı sala bilmirəm toy yiyəsini ki, yəni bu toya gəlibsə, bu Xumar Qədimova kim gəlib və yarım saatlıq belə deyək proqramla gəlib. Bu öz mahnılarını ifa eləmək üçün gəlib. Dedim ki, o oxumur və bu yaxınlarda eşitdiyimə görə bir müğənni ilə bizim dostlarımızdan biri ilə də belə bir problem yaşanıb ki, gəliblər ondan bir başqa bir müğənninin repertuarında olan mahnı istəyib. O da deyib ki, mən yarım saatlıq qonaq gəlmişəm və mən yəni, oxumuram da. Hətta qanararından imtina eləyib çıxıb gəyib acıq eləmişdi toyda. Yəni, belə hadisələr, hallar baş verir. Qalı ki, valla, yenə də deyirəm ki, əvvəllər toy musiqisi də yaxşıdır. Təbii ki, elə bir insan yoxdur. O şey də mənə çatmır ki, bəzən deyilə ki, bu toyxanadır, deməli, bozbaşdır. O fikir də mənə çatmır. Çünki hər birimiz toyda ən azından heç olmasa bu yaşımıza qədər bir dəfə can-cana oynamışıq, bir dəfə əsrin gözəlini oynamışıq və yaxud maralı oynamışıq. Yəni, belə deyək də, toy əhval-ruhiyyəsində olmuşuq. Yəni, kimliyimizdən, ifamızdan asılı olmayaraq.
Amma şanson musiqiləri də yəni dinləmək lazımdır. Yəni o dövrün o qədər gözəl mahnıları var idi ki, bu günə qədər də qalır. Elə bir bayaq adını çəkdi Səməd Səmədovun o qədər toy mahnıları var ki, amma şanson sayılır da o musiqilərdə. Yəni şəhər belə deyək də mədəni şansonlardır. Mən bu ifayə ümumiyyətlə hansı ki doğrudan da biz danışdıq ki, həqiqi şanson ki o seçilmiş hissəsi də bunu elita təbəqə adlandırıram. Həqiqətən də elita idi. Bir zamanlar sırf şəhər əhlinin elə toylarında da bunu deyək, dinlədikləri də efirdən dinlədiyimiz. Çünki onda müğənnilər bu qədər çox deyildi. Və bölgələrdən, zonalardan gələn yeni başlayan müğənnilər yox idi. Çox şəhər əhli idi də seçilmiş müğənnilər də. Əsli kökü bəlkə də haralarısa gedib, hansısa kəndlərə, rayonlara çıxırdı. Amma şəhər abuhavasında böyüyüb, puxtələşən müğənnilər idi efir məkanında. Və bu da imkan verirdi də, dəlalət eləyirdi ki, onlar da məhz belə gözəl mahnılar səsləndirsinlər. İnsanların zövqü o idi. Amma indi məsələn, hamı istəyir ki, hardansa eşitdiyini, mənim qohumu əqraba, mənim dayım, xalam qızı, əmim oğlu bu mahnını sevirsə, deməli mən çıxıb onu efirdə oxumalıyam. Bu bizi biraz o şansondan da, o elitadan da, o səviyyədən də çəkdi, kənarlaşdırdı. Və indi adi biz Mirzə Babayevin klipini təqdim etdik proqramımızın əvvəlində. Sonra elə Rüfət Axundov, Rüfət Mehdiyevdən üzr istəyirəm. Axundov da dostumuzdur, can sağlığı arzulayaq ona. Mərhum Rüfət Mehdiyevdən də təqdim etdik. Həqiqətən də insan baxır sanki belə əlin qolun düşür yanına, sakitləşmək istəyirsən, rahatlaşmaq istəyirsən. Bugün, həqiqətən ehtiyac var bu mahnılara. Və bugün şanson musiqi deyəndə elə İlqar Muradovun adını tökmək kifayət edir. Allah can sağlığı versin sənətkarımıza. Yəni artıq yəni bu yəni janrın nə dərəcədə mükəmməl və gözəl olması elə İlqar Muradovla bugünkü gündə yəni kifayət eləyər. Yəni canlı olaraq da, yəni söhbət bu dünyadan keçən dünyasını dəyişənlərdən getmir. Yəni çox yəni yaşadanlar var, amma çox azdır nəsə. Yəni göstərmək, üzə çıxarmaq istəyənlər yoxdur bunun. Niyə? Amma hər halda İndi son zamanlarda mən fikir vermişəm. Yəni mən deyəndə ki, əvvəl belə idi, indi belə. Mən deyirlər, sən belə neçə yaşın var ki, sən belə. Yəni mən hə, mən də azında belə deyirlər ki, amma doğrudan da görmüşəm. Yox, indi görmüşük bunu. Olsa. Yəni ki, mənim yaşım da az deyil. Mən şükür Allah 94-dən toylardıyam. 94-cü illərdə, yəni restorandır toydur. Yəni indiki gənc müğənnilərin arasında da var ki, şansonu ifa edirlər. Amma bəziləri də şəhər, o rus dilli şanson kimi musiqilər var ki, orada jargon deyilən belə bir danışıq tərzi var. Onu bilmirlər. Jargonu bilmirlər, amma can atırlar oxumağa. Yəni, oxuyanda da, bir deyilsən, restoranda oturum, məsəl üçün mən başa düşürəm axı bunu. Qulaq asırsan, deyilsən, bu nə oxuyur, nə deyir orada? Sözləri necə eşidir, elə də oxuyur. Yəni. Yəni, tənbəllik eləyib gedib bunu öyrənmir. Yəni, və yaxud bir dostuna demir ki, sən oxuysan da bunu, mənə bir kömək elə burada necə eləyim, onu necə. Yəni, can atırlar indi. Yəni, bilirsiniz necədir? Mən bir ara o yarışmalar olurdu ki, hansılar ki, o müğənnilər çıxırlar müsabiqələrə. Mən onlara oturub baxıram, mən həmişə belə sual maraqlandırırdı mənə ki, yəni müğənnilərin çoxsunu tanıyırdım orada, yəni toylarda görmüşəm. Niyə bunlar efirə çıxanda belə gözəl musiqilər ifa eləyirlər, qırağda, restoranda başqa şey ifa eləyirlər, yəni uyğun gəlmir. Efirdə yəni ki, mən bunu bilirəm, yəni Rəşid Beybutovun repertuarını, Şövkət xanım Ələkbərovun repertuarını müraciət eləyir, yəni mən bunu bilirəm. Amma belə toyda yaxınlaşsan ya orada burada. Yəni bunlar ifa eləmirlər də. Yəni mən o həmişə o sual maraqlandırıb ki, niyə görə? Təbii ki. O dövrün gözəl də oynaq elə Rəşid Beybutovun repertuarına, Şövkət xanımın da repertuarına o qədər oynaq mahnılar vardı ki, biz onları gətirə bilərik hansı. Əlbəttə, yəni toy abu havası yarada bilərik bunu onlarda. Əlbəttə, yəni o vaxtı mən elə uşaqlıqdan toylara gedəndə o vaxtı elə eşidirdim. Bütün toy keçirdi Zeynəb xanım xanlar var repertuarından. O qədər gözəl mahnılar var. O qədər gözəl musiqi var, o qədər gözəl orada oynaq mahnılar var. İndi oxuyursan, toyda bir döyürsən də, gəlib belə baxırlar adamın sifətinə ki, yəni sən nə oxuyursan orada? Elə bilirlər ki, çoxu elə bilir ki, yenə də mən deyirəm, biraz bu qarışım, biraz bu dövrün dəyişməyi. Zövqlər korlanıb. Zövqlər korlanıb, biraz bu insanların, deyim də, əvvəl kənd toy var idi, rayon toyu. Kənd toyu, Bakı kəndlərinin toyu da başqa idi. Onun da tadı ləzzəti başqa idi. Amma rayon toyları da tam başqa idi. Yəni, zurnasız, nə bilim, sonra
zərb aləti deyirlər. Nəsə, davulsuz keçmirdi. İndi onu gətiriblər şəhərə və bunu dəb bilirlər. Hamı toyuna zoruna davul gətirir. Çünki insanlar qarışıb əhalinin. Bəlkə də bu rayon cəmaatının daha çox Bakıda olmağı, toyların qarışmağı, yəni qanların, genlərin birləşməsi. Bir Bakı qızıdır, gedir hansısa rayondan olan bir oğlan, onun tərəfdə istəyir, bunun tərəfdə istəyir. Bilmirlər ki, hansının dediyi olsun. Yox, o ondan asılı deyil. Yox, bir-birinin zövqü də var da burada. Zövqlər körlənib sadəcə. Qız evi bir müğənni istəyəndə oğlan evindən oğlan anası deyir, oğlan atası deyir ki, biz onu istəmirik, biz filan kəsi istəyirik. Bu da qızım verir də o qapıya. Məcbur da onu istədiyin eləməyə. Məsəl üçün bu yaxınlarda Rəhim Rəhimlinin repertuarında bir dənə bir oynaq mahnı daxil eləyib. Hə, görmüşəm. O mahnı klip də çəkilib deyə. Yəni oradan burdan yığıblar, bir klip yığıblar. Məsəl üçün o mahnının orijinalını Elnur adında bir müğənni oxuyub. Və günlərin bir gündə Rəhim mənə zəng vurdu ki, bəs nay belə bir müğənni, belə bir mahnı oxuyub, bəs liderdə yayımlanan hazırda onun yəni əlaqə telefonunu istəyirəm. Deyirəm, nə edirsən? Dedi, bəs o mahnı xoşuma gəlir, istəyirəm oxuyum. Məsəl üçün, o ifaçının da ifasına qulaq asmışam, yəni hazır versiyanı. Rəhimin də. O qədər fərqlənirlər. Yəni, söhbət ondan getmir, kim yaxşı oxuyur, kim pis oxuyur. Sadəcə olaraq o qədər gözəl təqdim eləyirlər ki, mahnını məsəl üçün. Baxırsan ki, əslində eyni mahnıdır, yəni eyni ritmdə 6-8-lik, amma... Sadəcə o hərənin təqdim etməsində. Hə, hərənin təqdim etməsində. Və bizdə də bəzən, Ceyhun düzdür, şanson mahnını elə bir formada təqdim eləyirlər ki, deyirsən, vay, vay, bu nə mahnıdır belə. Onu da yenə də Ceyhunun dediyi kimi bilməmək və öyrənməmək istəyi. Yəni, əsas odur ki, yəni, düzgün təqdim olsun. Təbii, bunu da bilərəkdən oxumaq. Yəni, o vaxtı belə bir Üzeyir Hacıbəyov, Allah rəhmət eləsin. Məsəl üçün, Darıxdın mahnısını götürək. Rüfət Mehdiyevin repertuarından. Neçə-neçə müğənniləri ifa ediblər. Amma o müğənnilərdən sonra yeganə insandır ki, məsəl üçün, Ceyhunun ifası o qədər xoşuma gəlir ki. Yəni, Rüfət Mehdiyevdən sonra o mahnını elə bil ki, yaşada. Hə. Amma halbuki o mahnını bir çox müğənnilər oxuyublar və sevdiyim, dəyər verdiyim müğənnilərdir. Amma elə formada oxuyublar ki, yəni baxırsan ki, mahnıdan əsər alamət. Onda vaxt itirmədən Ceyhunu dinləyək, çünki vaxtımız azdır. Ceyhunun mahnıları deyirlər ki, maşallah. Elə bəlkə Darıxdım oxusun Ceyhun. Hansı mahnı olacaq? Darıxdım. Yox, başqa mahnıdır indi deyirlər. Darıxdım sonra oxuyarıq onda. Olar. Hə, onda başqa mahnıdır. Deyirlər 6 dəqiqədir. Oxuyun ki, çatmayacaqsınız. Dözürəm bilə-bilə Sənsiz açam səhərə Yarpaqlar bıçıldayır Küləyin nəfəsindən Ürəyim sızıldayır Bu gecənin səsindən Darıxdım, darıxıram Yenə sənsiz bu aşam Bu sənli dünyada Sənsiz qalmışam Darıxdım, darıxıram Yenə sənsiz bu aşam Sənli dünyada sənsiz qalmışam
до сих пор идут дожди. Я все жду тебя один. Знаю я, ты не придешь в мою жизнь опять. От дыхания ветру шелест листьев слышу я. Стонет сердце мое от ночных голосов. Где же ты, любовь моя? Я скучаю без тебя. В этом мире большом со мной нет тебя. Где же ты, любовь моя? Я скучаю без тебя. В этом мире большом со мной нет тебя. Nadir Aynen. Azimova ve Hanım İsmail kızını buradan salamlayıram. Çok güzel musiqiye görə. Güzel insan, güzel sənətkarlar və doğrudan da çox gözəl ifa gəldi Ceyhundan. Həqiqətən Ceyhun, təşəkkür edirəm. Mən düzünü deyən insanım ilk dəfə dinləyirəm, amma çox bəyəndim həqiqətən də. Və istəyirəm ki, sən efir məkanlarında da, radiolarda da, verişlərdə də daha çox izlənləsən, daha çox görüləsən və mahnıları yaşadasan. İnşallah. Bu mütləqdir, lazımdır, vacibdir ən azından bu mahnılarımızın yaşaması üçün. Çünki unutduqca unuduruq. Bax, mən, məsələn, mənim həm yaşıdlarım, mənim bildiyim mahnıların eşitdiyim, eşidiblər onlar da təbii ki. Eyni dövrün uşaqları. Amma mən bildiyim mahnıları, baxıram ki, əksər hissəsi bilmir. Deyirəm ki, eyni yaşıdıq, eyni dövrün uşaqlarıyıq. Sadəcə olaraq, bəlkə ailələrdən də çox şey gəlir, evdə təbliğatdan da çox şey gəlir. Ümumiyyətlə, insanın öz marağından istəyindən də çox şey irəli gəlir ki, nə bilim, hər sahədə belədir. Biz dinləyəndə, məsələn, bizim toya gedəndə, bayaq biz toy mahnılarından danışdıq və Zeynəb xanımın repertuarından danışdıq bizim böyük sənətkarımızın. Biz toya gedəndə Zeynəb xanımın repertuarında bir mahnı var idi. Cəmilə, qızım, Cəmilə. İndi o mahnını bəlkə də toylarda... Nisa xanımın repertuarı. Nisa xanım, Zeynəb xanım da oxuyub o mahnı. Nisa xanım oxuyub. Amma mən elə gəlir, mən keçən dəfə danışırdıq, biz dedilər Zeynəb xanımın mahnısıdır, buna görə. Yox, o mahnı ümumiyyətlə Oqtayın mahnısıdır, o bəstəkarı, o nə pis şeydir, məhəbbət.
Azəri torpağı, onu, olan musiqiləri yazan Oktay Çik var idi. Hind Oktay deyidilər o vaxtda. O onun mahnısı da öz qızına həsr edib Cəmilə. Həmin o Cəmilə. Bəli. Deyirsən o Elnarə filan, onlar da yazır. Ona Aydın Çik. Yox, Elnarə Aydın Çik'in mahnı var. Elnarə, nə bilim, Səid Azad filan. Hə, şanson sayılır da. Bəli, əlbəttə, Aydın Çikdir. Mən elə bilirdim, onu Zeynəb xanım oxuyub. Amma Nisa xanım da çox sevdiyim gözəl sənətkarlarımızdan. Allah can sağlığı versin ona. Doğrudan da, onlar bizim sənətin yeganə qalmış, bəlkə də tək tük barmaq hesabı qalmış inciləridir. Onları qorumaq, dəyərlərini bilmək lazımdır. Və o mahnı anam biz 5 qızı, deməli toya gedəndə biz əgər qohum tanış yaxın toya olsaydı gedərdik və gedəndə bizim mahnımız idi. Mamam bizi mahnı ilə oynadırdı toyda. Eləyirdi. Artıq hələn öz bir dəstəxət var ya və yaxud da bir qadınların belə, bəylərin belə toya girəndə deyirlər Mirzəyi, Papaq, Heyva Gülü, filmdə də var bizim. Mənim havam. Hə, mənim havam. Hərənin bir havası var idi və hər kəs də hörmət eləyirdi. Valla indi kim kimə qapazladı, kim kimi döydüdü toylarda. Hamı elə qarşısında siz inteligensiya azalıb. Hə, bax, mən bunu demək istəyirəm. Bayaq sən oxuyanda da biz Nailə danışdıq. Deyirəm ki, əvvəl daxil olurdun restoranlara, bir piano mütləq görürdün, bir royal mütləq görürdün və onun ətrafında bir kiçik də olsa ansambl var idi. Heç olmasa bir gitara var idi, bir ifaçı olurdu mütləq ki. Orada insanlar gəlirdi dincəlməyə, gözəl musiqi eşitməyə. İndi canlı musiqi olan yerlər, yəni bu formatda musiqi olan çox azlıq təşkil edir. Amma getdiyimiz yerlər, məkanlar çoxu elə show proqram adı ilə də getdiyimiz hay-həşir, hay kük, valla. Çox da qəribədir ki. Hə, toya yəni, babası ya da disco. Ondan da başqa. Tutaq ki, bak, gedirsən show proqrama, saat 9-dan 12-yə qədər bəlli bir proqram olur. Gəlir həmin proqramda 7 dənə müğənni. Hamısı eyni mahnını. Aysa, başlayır hamı bir türklərdən, tutaq ki, məsəl ki, bugün Sərdar Ortaç bir mahnı buraxıbsa, gələn bütün müğənnilər o mahnını oxumalıdır və yaxud qeyri başqası və yaxud hansısa bir xarici mahnı varsa. Siz çox çəkmişik, səhənin üzülmə. Və eyni mahnılar, eyni ifalar və adam da doğrudan da baxırsan, deyirsən ki, bu nə deyir? Hətta disk alırsan, o gün disk almışam, bir mahnıdan 20 dənə Azərbaycan müğənnisi eyni mahnının türk mahnısını oxuyublar. Yəni, bu qutardı da. Yox, o da o deməkdir ki, yəni... O vaxtı Vaqif Mustafazadə, Allah rəhmət eləsin Allah ona, belə bir söhbət olub, yəni saqqalda gəzib, çağırıb onu milli təhlükəsizlik. Nə olub deyir, ölən var saqqalda gəzirsən, hələ o vaxtı Vaqif Mustafazadə qayıdıb deyib, bəli, Azərbaycan musiqisi ölüb o vaxtı deyib bu sözü, yəni ona görə saqqal salıb. Yəni bizdə oturub sonra efirdə baxırıq, yəni... qonşular oğrayanda bizdən mahnılarımızı. Bizimkilə deyir, bu bizim mahnıdır axı. Yəni, bu musiqini özün çıxar düzə. Yəni, köhnə musiqi. Hələ gözləyirlər, türk müğənnisi hansısa nəsə oxusun, onu götürsün, oxusun. Yəni, sən olsun da onu türklərin gözəl oxumayacaqsan, ifa eləməyəcəksən. Yəni, o da lazımdır. Yəni, amma onu efirdə təbliğ eləmək düzgün deyil. Təbii, təbii. Yəni, efirdə öz musiqini çıxar düzə. Olsun xatirinə eləyirlər bunu çox vaxt. Yəni, həqiqətən də Nailin dediyində bir həqiqət var və təbii ki, Ceyhun da fikirləri ilə razıyam. Biz bir neçə illər bundan öncə o proqramı bərabər Nail hazırlayanda mən orada aparıcı qismindəyim və doğrudan da səhnəyə çıxan hər müğənni baxıram ki, indi də elədi Nail həqiqətən. Amma bir var ki, məsələn, Ceyhunun bu dəsti xəttidir, bu üslubudur. Gəlsə şov proqramada, toya da bu formatda oxuyacaq. Təbii ki, toy mahnıları da bilir, amma şov proqram bizim dediyimiz kimi yarım saatlıq olduğu üçün bir neçə dəqiqəlik. Yəni, gəlirsən sən öz repertuarını göstərmək üçün. Bizdə öz repertuarı olan, öz dəsti xətti ilə gedən müğənni bircə dənə mahnı tapır. İndi cavanlar da çox bunu götürürlər də. Deyir ki, bir mahnı yazdırdım, sonra da bir papuri düzəldəcəm, iki dənə də türk mahnısı qoşacam onun yanına, bir dənə də Azərbaycan mahnılarından kimdənsə tapdım köhnə künədən oxuyaram, əşəndə getdim, mən ucu yarım saat şov proqram apara bilərəm deməli. Və bizdə də çox qəribədir ki, bu bizi ucuzlaşdırır. Bəli, və çox qəribə bir şey yaranıb ki, bizdə yaranan son zamanlar, yəni üzə çıxan müğənnilər birinci növbədə neyi düşünürlər? Klip çəkdirim, bir mahnı alın, klip çəkdirim. Və yanda da siz demişəm, bir 3-4 dənə mahnı olsun. Və birinci sözü olur ki, proqrama gedim, show proqrama. Reklam üçün ən yaxşı vasitə show proqramdır. 10 manata, 20 manata gedim, amma proqram. Mən müğənnə tanıyıram ki, valla, maşını da yoxdur. Gündə 20 manat verir taksiya. Gəlir, 10 manat oxuyur, gedir. Deyirəm ki, yaxşı, sən əgər 20 manat maşına verirsənsə taksiya, deyirəm, neynə gezsin? Deyir, taksiyinə. Deyirəm, sən taksiyinə gedib gəlirsənsə, Boboyda yolu. Yəni, biz bilirik ki, hamımız yəni, bəlli bir məkanlar var ki, o da yəni Bakıdan belə deyək də, yəni, o qədər, haradasa burdan bir 20 dəqiqəlik yol var, yəni o məkanların olduğu yerə.
Deyirəm, bu boyda yolu gəlsən, gedirsən, sən bəs nə qazanırsan ki burada? Deyir, xoy, reklamda çıxıram, cəmaat mənə tanır. Yəni, gör, nə günə qalmışıq ki, yəni müğənni restoran səhnəsini özünə fərəz salır. Təbii. Amma konsertə deyirsən, deyir ki, yox, saray nə edirəm, sarayda nə konsertə? Ha, yox, yox, Luçu Show proqramı, restoran deyil ində gəlir. İnan ki, tanımırlar da, həqiqətən. Bu yaxınlarda bir məclisdə idim, əyləşmişəm və bir müğənni çıxıb, cavan bir oğlandı. Hamı məni bilirlər ki, indi mən televiziyada çalışdığıma görə qohum-əqrəbamdır, yəni yaxınların ad gündür. Hamı mənə bilir, artıq bezdim o saldım. Hüsaliyyə kimdə oxuyan, sən oğlan kimdir, sən oğlan kimdir. Döndüm, axır belə baxdım, deyirəm, vallah tanımıram, billah tanımıram, əl çəkin məndən, Allahı tanımıram. Deyirəm, vallah bilmirəm o kimdir. Baxırdıq da ki, deməli, tanımış müğənnilərin repertuarını onlar gələnə qədər oxudu, sən demiş. Yəni, o açılış olana qədər, aparıcı gələnə qədər, təbii ki, insanların biraz bu havasını yaratmaq üçün buna söz verdilər ki, çoxumuz çıxsın, görünsün. Artıq başladı, hamıdan oxudu. Azərbaycanda deməli, indi belə də barmaq hesabı biraz ki, o gündəmdə olanlar var ki, olan repertuarını ondan oxudu, oğlanlardan oxudu, qızlardan oxudu, yəni xanım bəy müğənnilərdən. Ha, biraz keçdi, bir yarım saatdan sonra da onlar gəldi, həmin şeylər başladılar oxumağa. Hə, yəni çox qəribə bir şey. Yəni bu cəhətdən doğrudan da acınacaqlı hal var, amma niyə görünmür hələ də, niyə çözümü yoxdur, əlacı yoxdur, niyə icazə var, bilmirəm. İstəmirlər, özləri azından istəmirlər. Bunu biznesə qatırlar ki, biznesdir, restoran biznesi və yaxud da show biznes, amma çox xahiş edərdik ki, ümumiyyətlə, heç olmasa o başda yüksəkdə duran, bu işlə məşğul olan səlahiyyətli insanlardan, Azərbaycan musiqisi, məsələn, bir gənc kimi mən dəstəyini istəyirəm, köməyini istəyirəm. Əgər biz dedik də nəsə varsa, kömək edə bilərsə edək. Yəni, o bir ara dedilər ki, müğənninin musiqi savadı olmalıdır. Bütün müğənnilər getdi konservatoriyaya, incə sənətə qəbul oldu. Yəni ki, ad geçsin ki, mən oxuyuram orada. Desən ona indi gəl otur, üç dənə notu yaz bura, görün filan not necə çəkilir, onu yaza bilməyəcək. Həqiqətən də belələri də var. Və istəyirik ki, doğrudan da Azərbaycan musiqisi yaşsın və bütün janrlar öz səviyyəsində, öz çəkisində, necə ki, keçmiş dövrdəki kimi, hərənin öz dəstiqəti bəlli olsun, bilinsin. Təşəkkürlər Ceyhun, minnətdarıq, sonda yenə sizi dinləyəcək. Uğurlar arzulur, klipinizdə inşallah ki uğurlu olar. Nailin əli varsa orada uğurlu olacaq. Və Nail dostum əzizim, sənə uğurlar arzulayıram. İnşallah hər zaman səsin gəlsin, yüksəklərdən eşidək adını və uğurlu işlərinin imzaları çox olsun, biz də hər zaman yanındayıq. Təşəkkürümü bildirəm tamaşaçılarımıza, bizi izləyən kəslərə, vaxt ayırdınız bizə. Bunun üçün sizə minnətdarıq, sizin üçün çalışırıq. Nə qədər dəstək ola bildik, kimlərin ürəyindən tikan çıxara bildik bilmirəm, amma hər halda bugün şanson musiqinin müdafiəsinə qalxmışdıq. İnşallah ki, bacararıq, bunu da əldə eləyərik ki, bax, bu musiqimizdə yaşasın və yaşatsın. Görüşmək ümidilə, Allah əmanət olun. Sonunda Ceyhun Bakinskidən növbəti ifası gələcək. Buyurun. Каждого из нас своя мечта быть счастливым и богатым быть. Сложный путь пройти сумеем, не беда, но главное прошу вас не забыть. Не забыть, что солнце нам дает тепло, что нас греет мамина любовь. И поверьте, что для нас каждый миг и каждый час будет счастьем, я про это вам спою. Небу свет, да будет. Хочу, родные, вам добра, долгих лет и радостных минут. Не сдавайте своей жизни никогда, и оплачен будет каждый труд. Радуйтесь дождю весеннему всегда, улыбайтесь другу и врагу. И поверьте, что для вас каждый миг и каждый час будет счастьем, я про это вам спою. Миру свет, там будет. Yeah.